Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizinlə faydalı post paylaşmaq istədim. Bu gün xəstəliklərdən, viruslardan qorunmağın təbii yoludur. Mən bunu hər zaman hazırlayıram, sizinlə də bölüşmək istədim. Bir ədəd zəncəfili xırda doğrayın. Bir ədəd limonu da qüsoklara bölün. Daha sonra bir az zəncəfil, 2-3 qüsok limon, 3-4 çay qaşığı bal əlavə edib qat-qat bu cünnə hazırlayıram. Soyuducuda 10 gün, 1 həftə saxlamaq olur. Bu, bu qarışımı soyuducuda qaldıqca qarışacaq, çox gözəl, sulu bir qarışım alınacaq. Mən hər zaman bu qayda ilə soyuducuda saxlayıram. Çay içdiyiniz zaman bir çay qaşığı çayınıza əlavə edib qarışdırıb içə bilərsiniz. Çox gözəl, çox xeyirli bir qarışımdır. Mütləq bunu hazırlayın. Soyuqdəyməyə, gripə çox kömək olur, qarşısını alır.